mülkiyyət sənədləri ilə təmin edilməmiş pay torpaqlarının dövlət vəsaiti hesabına sənədləşdirilməsinə başlanılıb. Bununla bağlı İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti pay torpaqlarına dair çıxarışı olmayan vətəndaşlara yerlərdə səyyar qeydiyyat xidməti göstərir. Əhalinin sosial rifahının yaxşılaşdırılması, sosial ədalət prinsiplərinin bərqərar olunması, kənd təsərrüfatının inkişafı və fermerlərin subsidiyalardan müntəzəm yararlanması məqsədi ilə ölkə başçısı tərəfindən 7 oktyabr 2021-ci il tarixində torpaq münasibətlərinin tənzimlənməsi ilə bağlı bəzi məsələlər haqqında fərman imzalanmışdır. Fərman 50 minə yaxın ailənin torpaq islahatı dövründə əldə etdikləri, lakin müvafiq mülkiyyət sənədləri təqdim olunmayan torpaqların dövlət vəsaiti hesabına sənədləşdirilməsini nəzərdə tuturur. Artıq ölkənin bir çox rayonunda vətəndaşlara səyyar qeydiyyat xidmətləri göstərilib. Məqsəd əhalinin sosial rifahının yaxşılaşdırılması, sosial ədalət prinsiplərinin bərqərar olması, kənd təsərrüfatının inkişafı və fermerlərin subsidiyalardan müntəzəm yararlanmasının təmin edilməsidir. Bizim 96-cı ildə, 97-ci ildə torpaqlarımız verilib, bir sənədimiz yoxdur. Yenə kəndimizin içində gətirib ödənişsiz sənədlərimizi bizə təqdim eləyir. Bu kətdə vaxtı ilə islahat gedən vaxt dövlət aktlarının verilməsində problemlər yaranmış və indiyə kimi biz dövlət aktı olmadan torpaqlarımızdan istifadə edirdik. Biz bu vəziyyətdə çox çətinliklərlə üzləşirdik. Cənab Prezident tərəfindən verilən subsidiyaları ala bilmirdik və yaxud torpaqlarımızın hər hansı bir idarəyə təqdim etmək üçün sənədimiz olmurdu. Çox çətinliklərə düşürdük. Sağ olsun Prezidentimiz bu çətinliklərə son qoydu. Torpağımız verilənə bizi torpaq bu sənətin əldə eləyə bilmirdik. İndi bizim torpaq sənətlərimiz sağ olsun Prezidentimiz bizə şərait yaratdı. Haqsız, yaxsız, yəni sənədlərimiz əlimizə verildi. Qeydiyyat xidmətlərinin birbaşa yerlərdə çatdırılması, vətəndaşların əmlak hüquqlarının daha səmərəli təmin olunmasına, onların xidmətlərdən daha operativ və rahat yararlanmasına istiqamətlənib. Sağ olsun, cənab Prezidentimiz verdiyi fərman əsasında kənd cəmaatı üçün belə bir şərait yaradıb, cəmaat pay torpaqlarının çıxarışını ödənişsiz ala bilirlər. 1997-ci ildən bu kənd islahata gedib. Hər birimizin torpaq sahəsi var. Amma rəsmi sənəd olaraq tanınan bir dövlət aktımız yox idi. Bu günləri cənab prezidentin göstərişi ilə, fərmanı ilə növbəti bir xoş addım atılır ki, kəndlərdə, yerlərdə bu xidmət göstərilir. Yəni ki, bundan sonra verilən sənəd, bu kupça deyilən ki, sənəd rəsmi sənəd olacaq. Bununla hər bir yəni ki, tanınan bir sənəddir. Qeyd edək ki, sənədləşmək üçün hər hansı müddət məhdudiyyəti nəzərdə tutulmayıb. Vətəndaşlar arzu etdikləri vaxt öz müraciətlərini edə bilərlər. Ancaq fermerlərə subsidiyalar 2025-ci ilin yanvarın 1-dən yalnız çıxarışlar əsasında veriləcəyi üçün bu tarixə qədər müraciətlərin başa çatdırılması məqsədə uyğundur. Bu səbəblə fermerlərin mümkün olduğu qədər qısa müddət ərzində əmlak məsələləri dövlət xidmətinin ərazi ofislərinə müraciət etmələri tövsiyə edilir.